sevdam məni dəli edər. Alışaram, çil olaram. Dəli edər sarı simim, dilə gələr tel olaram. Alışaram, dilə gələr hər istəyim, dil olaram. Çil olaram, tel olaram, dil olaram, qul olaram. Birinci sətri görürsünüz. Sevdam məni dəli edər, alışaram, çil olaram. Birinci sütunla çevrilir indi. Birinci sütun qalır sadəcə. Tam çevirdilər mi? İndi oxunur mu birinci sütun? Sadəcə birinci sütun. Bu sütun oxuya bilirik. Sevdam məni dəli edər, alışaram, çil olaram. Əvvəlki formaya qayıdırıq. İkinci sətir nə idi? Dəli edər, sarı simim, dilə gələr, el olaram. İkinci sətir ikinci sütun olur. İkinci sətir ikinci sütun oldu mu? Səqqatlayan var mı oradan? Yoxdur, tamam. Bax, yoxsa əllə ayaqlı getmişlər ha bunlar. Dəli edər, sarı simim, dilə gələr, tel olaram. Qaytarıq arzar vəziyyətə. Alışaram, dilə gələr, hər istəyim, dil olaram. Üçüncü sətirdir, düzdür. Üçüncü sütunu açırıq. Sadəcə üçüncü sütun. Alışaram, dilə gələr, hər istəyim, dil olaram. Düz açdılar mı? Aferin o zaman. Yırtınız. Və nəhayət dördüncü sütun qalır sadəcə. Dördüncü sütun nə idi? Qalan hamısı bağlanır. Dördüncü sütun. Çil olaram, tel olaram, dil olaram, qul olaram. Yəni, riyaziyyatın ədəbiyyata mükəmməl bir tətbiqi. Simmetriya. Birinci sətri götürüb, birinci sütunu elədiyin zaman dəyişmirsə matriks, buna simmetrik matriks demişdir. Hə, düzdür? Rəşad müəllim, Aqsaqalın yanında söz danışmaq bizə düşməz. Yəni, bağışda, Rəşad müəllim. Təşəkkür edirik. Bir alqış şairimizə mükəmməl bir şeir idi. Bu, Yavuz Sultan Səlim 1512-1520 Osmanlı padişahı. Sanma şahım, hər kəsi sən sadiqana yar olur. Hər kəsi sən dost mu sandın, bəlkə ol ağyar olur. Sadiqana bəlkə ol, aləmdə sərdar olur. Yar olur, ağyar olur, sərdar olur, dildar olur. Matrisləri eşitdiniz, simmetrik matrislər var. Birinci sətri görsünüz, olduğu kimin birinci sütunda görsünüz. Sanma şahım, qaraları üstün aşağı oxuyun. Sanma şahım, hər kəsi sən sadiqana yar olur. Neçənci il? 1512-ci il və 600 il keçdi. Yer kürəsinə mükəmməl bir şair gəldi və riyaziyyatın matrislərinin bu şəkildə mükəmməl bir ilk dəfə ədəbiyyatda belə bir şeir çıxdı. Oxuyuruq.